Valideyn himayəsindən məhrum uşaqlar və yeniyetmələr uşaq evləri və internatlarda təhsil alırlar. Sonradan onlar da cəmiyyətin tam hüquqlu üzvü olur və müxtəlif sahələrdə çalışırlar. Lazım gəldiyi zaman vətənin çağırışına səs verib, əlində silah alır və müdafiəsinə qalxırlar. Yaxın tarixə nəzər salsaq, internat məzunu olmuş gənclərimizin böyük şücaət göstərməsinin şahidi olarıq. Onların torpaqlarımızın işğaldan azad edilməsində fəal iştirak etməsi ilə bağlı nümunələr mövcuddur. İkinci Qarabağ müharibəsində iştirak etmiş və şəhidlik zirvəsinə ucalmış Əmrah Rəcəbov və Nicat Salahov Gəncə uşaq evində böyüyüb boya başa çatıblar. Ötən gün Azərbaycan-Ermənistan sərhəddində ermənilərin təxribatı nəticəsində şəhid olan hərbiçilərimizdən Səbuhi Əhmədov da SOS uşaq kəndlərinin məzunudur. Məlumat üçün bildirək ki, 44 günlük vətən müharibəsində şücaət göstərmiş, düşmənə ağır zərbələr endirmiş və torpaqlarımızın işğaldan azad edilməsində pay sahibi olan və sağ qalmağı bacaranlar arasında da internat evlərində böyüyən gənclər var.